Daha bir söküntü ərazisində sakinlerle tikinti şirketi arasında aylardır qalmaqal yaşanır. Nəsimi rayonu Cəlil Məmmədquluzadə, Balabala Məcidov, Ağadadaş Qurbanov və Əli Bey Hüseynzadə küçələrinin kəsişməsində 200-ə yaxın evin söküntüsü aparılacaq. Sakinlər kompensasiyanın məbləğinə razı deyil. Şirkət isə ərazidə evlərin söküntüsünü tezləşdirməyə qərar verib. Bunlar da şöpürlə bağlayıb yolların hamısını. Ki bunların içəri hissədə elədiyi hərəkətləri görməsinlər. Hiç olmasa bir 4000, maksimum 3500-də. Mən təklifimi bunu istəyirəm. Köhnə evlər sökülür, yerində məktəb kompleksi və hündür mərtəbəli bina inşa ediləcək. Ancaq bu ünvanda bir neçə sakinin tikinti şirkəti ilə razılaşmaq istəməməsi tərəflər arasında böyük qalmaqala səbəb olub. Həm məhkəmənin qərarı ilə, həm də tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin göstərişi ilə bu ərazidə söküntü işlərinin Biyalon MMC tərəfindən aparılmasını qadağan edən rəsmi sənədlər var. Ancaq buna baxmayaraq tikinti şirkəti evdə yaşayış olanla bu əraziyə ağır tonnajda texnika salaraq burada söküntü işlərini davam etdirib və nəticədə həm burada yaşayan ailələr üçün təhlükə yaranır, həm də evlərin uçma təhlükəsi baş verib. Sakinlər iddia edir ki, tikinti şirkəti onlara təzyiq edir. Bundan başqa, kompensasiyanın məbləğində razılığa gəlmədikləri üçün həmin ailələri evlərindən məcbur çıxarmaq istəyir. Mən bax, bu evimdir, mülkiyyətimdir, torpağım, çıxarışı, evimin çıxarışı, hamısı. Axşam bax, dünənlər buldozeri sürürdü üstümüzə ki, çıxın evlərimizdən. Bir tane avariyanı sastayana getirir ki, dağılsın, sonra biz ona yalvaraq. Razılaşmayan sakinlər deyir ki, şirkətin onlara təklif etdiyi məbləğlə razılaşmaq istəməmələrinin səbəbi yaşadıqları ərazidə həmin məbləğə mənzil ala bilməmələridir. Torpağım özəldir, çıxarışlıdır. Dədə-babam mülkümdür. 27-ci ildən bu mülk bizdədir. Torpağıma qiymət kəsməməsidir. Evimin də kvadratın az məbləğdə təklif edir. Nə qədər verir? 2000 manatdan kvadratı. Başımıza nə oyun gətirdi Ramil Quliyev? Qardaşı ilə Xalid Qasımov, Ramil Qasımov, bir də Orxan Şirinov. Görün, biz evin içində ola ola. Bu küçədə üstümə hücum çəkdi. Əlimə baxın, necə qolumu sındırmaq istəyirdi. Şahitçilərin iddiasına görə, evlərini başlarına oturtmaq istəyən Biyalon MMC-nin rəhbərliyinə söküntünün qanunsuz aparılması ilə bağlı Məhkəmə və Fövqəladalar Nazirliyinin müvafiq qərarlarına təqdim ediblər. Lakin bu da nəticə verməyib. Birinci mavinin Ramiz Quliyevə priyomunda olmuşuq, heç nə. Hələ o yana gedin razılaşın, razılaşmıram. Ay bala, mənim torpağımdır. İcra hakimiyyəti çağırıb ora, mənim qabağımdadır, söküntü olmamalıdır, söküntü deyənmalıdır. Oradan gəlirlər, səhərki gün yenə başlayırlar. Bəs görəsən, ikinci şirkəti niyə sakinlərlə razılığa gəlib, onları evlərindən dinc yolla çıxartmağa deyil, başqa üsullarla evlərini uçurtmağa cəhd edir? Açılama verdim, texnikanı salıb. Səbəb nədir? 6 ayla ilə niyə razılığa gələ bilmirsiniz? Cavab verin. Şirkətin rəhbəri haradadır? Bəli? Haradadır şirkətin rəhbəri? Məsələ ilə bağlı Nəsimi rayon icra hakimiyyətindən isə mövqe öyrənə bilmədi. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.